Əziz dostlar, vaxtınız xeyir olsun. Xırdalan şəhəri 10 saylı məktəbin yaxınlığı, Riyad Ticarət Mərkəzi ilə üzbəüz yeni istifadəyə verilmiş Abşeron rayon mərkəzi xəstəxanasının yaxınlığında ümumi sayısı 37 kvadrat metrdən ibarət mənzilimiz var. İki otağa düzəlmədir və iki otağa da çox yaxşı düzəlib. Həm təmiri yaxşıdır, həm iki otağa çox yaxşı düzəlib. Qaz bu mənzilin içində var. Qazı sahibi çəkdirib. Yataq mebeli qalır, dəst olaraq qalır, çıxarılmır. Tanış olduq mənzilin qonaq otağı ilə, yataq otağı ilə. Ekonom kompakt evdir, təmiz, səliqəli. Girişdən sağda dəhliz mebeli quraşdırılıb. 11 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Burada isə mənzilin mətbəxidir. Qiymət son olaraq 70 min manat təyin edilib. Endirim edilməyəcək. Qiymətə görə çox xahiş edirəm, narahat etməyin. Sahibi qiymətdə endirim etmir. Çünki bu kompleksdə çox az mənzil var ki, həm belə iki otağı yaxşı düzəlsin, həm qazı olsun, həm də girişdəki binalardan birində olsun. Bura mənzilin sanitar qovşağı. Ətraflı kanalımıza abunə olub bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bu gündən bu qədər. Təşəkkürlər, sağ olun.